Bismillahir Rahmanir Rahim. Elhamdülillahi Rabbil Alemin və salatu və salam ala Əşrəfil Ənbiyəyi və Mürsəlin. Əmmə əbəd, mühtərəm müsəlmanlar, ilk öncə siz salamlayıram. Assalamu aleykum və rahmatullahi və bərəkatu. Amma sonra bugünkü dərsimiz yenə də rafizilərə rəddiyə silsiləsindən olacaq. Və bizim şərh etdiyimiz və üç dərs götürdüyümüz əhl-i sünnə alimləri Səqaleyn hədisini necə şərh etmişlər adlı silsilə dərslərimizin davamını götürəcək bugün. Və biz, deməli, mövzunu bəyan etməklə bərabər alimlərin, əhl-i sünnə alimlərinin altı alimin bu barədə şərhlərini götürdük. Bunlar kimlərdir? Müxtəsər bir də deyəcəyim ki, daha aydın olsun. Bunlar məsələn, Hənbəli məzhəbi alimlərindən İbn Qudamə birincisi, ikincisi Əbülhəsən Əl-Amidi, onun Əl-İhkam adlı kitabdan bu hədisin şərhini götürdük. Üçüncüsü Şeyxülislam İbn-i Teymiyyə Rahiməullah. Dördüncüsü İbn-i Kəsir Hicrətin 774-cü ilində vəfat edən İmadəddin Əbülfida İbn-i Kəsir. Beşincisi İbn-i Həcər Əl-Heytəminin Əs-Savayiq Əl-Muhriqalə Əhl-Rafdi Və Dəlali Və Zindəqa adlı kitabda. Altıncısı Molla Əliyul Qarinin Mirqatul Məfatih adlı kitabdan bu hədisin şərhini götürdük. Və indi mövzunu davam edirik və müraciət edəcəyimiz 7-ci mənbə yenə də Əlimulla Əliyul Qarinin Mirqatul Məfatih adlı kitabdan bu hədisin şərhidir. Və aleykum salam və rəhmətullah. Yeni gələnləri salamlayıram. Xoş gəldiniz. Deməli, Əl-Molla Əliyul Qari Mirqatul Məfati kitabında sözünə davam edəməli. Deyir ki, Fəxuzu bi kitəbi illəhi. Deməli, müəllifin, yəni Mişqatul Məsabi kitabındakı olan hədisin mətnini şərh edir və hədisdə qeyd edilir ki, Fəxuzu bi kitəbi illəhi, şərhdə deyir ki, Əyyü istimbətən və hifsən və ilmən, deyir, Allahın kitabı ilə götür, yəni onunla əməl et, yəni onunla istimbat et, onu əzbərlə və onunla elmi olaraq ona belə deyə də sarıl. Onunla əməl et yəni. Sonra yenə hədisdəki şərhi vəstəmsiku bihi və ona sarılın. Əyyü fətəməssəku bihi itiqadən və əmələn. Və sonra şərh edir, deyir ki, yəni ona sarılın etiqad olaraq və əməl olaraq. Nəyə sarılaq? Yəni Allahın kitabına, yəni Qurana. Və sonra deyir ki, və min cümləti kitəbilləhi əl-əməlu bi əhədisi Rasulilləhi sallallahu və səlləm li qavlihi subhanəh və mə ətəkumun rəsulu fəxuzuhu və mə nəhəkum ənhu fəntəhu. Əl-Həşr əl-Ayətü səbə. Və sonra deyir ki, və deyir, ümumən cümlətən Allahın kitabına sarılmaqla bərabər Allah Rəsulunun hədisləri ilə əməl et. Hədisləri ilə əməl et. Necə ki, çünki Allah Subhanahu Taala'nın naqisliklərdən münəzzəh olan Allah Subhanahu Taala'nın sözündə deyilir ki, Rəsul sizə nə verirsə
onu götürün və sizi nədən çəkindirirsə, onu tərk edin, ondan çəkinin, yəni. Əl-Həşr surəsi 7-ci ayə və 2-ci ayəni gətirir. 2-ci ayə ilə dəlil gətirir, deyir ki, Mən yutiyur rəsulə fəqad əta Allah. Kim? Allah, kim rəsula, yəni kim peyğəmbərə itaət edərsə, artıq Allaha itaət etmişdir. Buradan da rəsuluna itaətdən murad, yəni rəsulunun sünnəsinə itaət etmək qəsd olunur. Rəsuluna necə itaət edəcəksən? Və ya rəsul bizə nə verir? Peyğəmbər bizə nə verir? Sünnəsində bəyan edildikləri verir, hökmləri bəyan edir ki, biz də ona nə etməliyik? İqtida etməliyik, yəni tabi olmalıyıq. Mövzu budur. Ən-Nisa surəsi 80-ci ayə və 3-cü ayəni gətirir. Müəllif şərh olaraq Molla Əliülqari deyir ki, Və qul in kuntum tuhibbun Allah fəttəbiyuni yuhbibikumullah. Əl-Ayə. Ali İmran surəsi ayətu ihdə və sələsun. Deməli, Ali İmran surəsi 31-ci ayə deyir ki, de ki onlara, yəni kimlərə? Müşriklərə. Nə zaman ki, müşriklər iddia elədilər ki, biz də Allahı sevirik, elə o zaman bu ayə nazil oldu. Və nə dedi Allah subhanahu taala Peyğəmbərə müraciət edir ayənin əvvəlində ki, qul, de ki, yəni de ki onlara, əgər Allahı sevirsinizsə, mənə tabi olun ki, buna qarşılıq olaraq Allah sizi sevsin. Yəni, əgər mənə tabi olsanız, elə bunun müqabilində Allahın sevgisinə nail olacaqsınız. Allahu Akbar. Biri var ki, bəndə Allahı sevir, elə biri də var ki, Allah bəndəni sevsin. Bu, əlbəttə ki, daha yüksək olandır. Daha yüksəkdə olandır. Ona görə də Ali İmran surası 31-ci ayə və sonra sözünə davam edərək deyir ki, şərhində və fi rivayətin başqa bir rivayətdə fətəməssəku bi kitəbilləhi və xuzu bihi fəhəssən bi təşdidil müsəlləsəti əyyü fəhərrada əsxabəhu alə kitəbilləhi əyyü alə mühafizəti və mürəati məbənihi və məənihi və ləəməlu bimə fihi. Və başqa bir rəvayətdə gəlir ki, Allahın kitabına sarılın və ondan götürün və həssəs kəlməsi, fəhəssə kəlməsi deyir, təşdid ilə, yəni dammə ilə qeyd olunur, yəni ona sarılın Allahın kitabından, yəni onu mühafizə edin, ona əməl edin, onun bəyanlarını, onun mənalarını dərk edin, əməl edin və s. Yəni bu cür və onunla neynin əməl edin. Onda olan ilə əməl edin. Və sonra nə deyir? Və rəqqəbə fihi bi təşdidil qeyni əl-mü'cəməti əyyü zəkərəl mürəqqəbəti min husuli dərəcəti fi haqqihi. Sonra deyir ki, ondan yəni qorxun, orada olanlardan qorxun, yəni Allahın dediklərindən qorxun, elə cəhənnəm və onun əzablarından və s. Qəbir əzabından və s. Qeyn hərfinin təşdidi ilə gəlir rəqəbə kəlməsi, elə bundan da murad
Yəni yüksək haqq, yəni onun haqqında, Allahın haqqında yüksək dərəcələrə hasil olmaq üçün onun çəkindirdiyi, tənzir etdiyi şeylərdən çəkinin. Yəni onun qorxutduğu şeylərdən, elə əzab və sairədən neynəyin çəkinin. Yəni ona aparan əməlləri tərk edin. Summə yumkinu ennahu rəhəbə və xəvvəfə bil uqubəti limən tərəkə mutabiyyətil ayət. Sonra deyir, mümkündür ki, deyir, onun qorxutduğu və günahlardan və ya əzablardan qorxutduğu şeylər nə edilsin? Tərk edilsin, hansı ki ayələrdə bəyan edilmişdir. Yəni ayələrdə bəyan edilmiş olan cəhənnəm əzabı və qəbir əzabı və s. kimi əzablar ilə bəyan olunan əməllər və s.dən nə edilsin? Çəkinilsin. Bax, bununla yəni Allahın kitabına və sünnə, Allah Rəsulunun sünnəsinə sarılsın. O mənada Allah müəllif burada qeyd edir. Hədisdə Allah Rəsulu bunu bu cür demişdir. Və sonra sözünə davam edərək deyir ki, fəyəkunu həsbuhu min bəbil iqtifə və yumkinu ənnahu iqtəsara ələl bəşarəti iməən ilə saati rəhmətilləhi tealə və ənnə rəhmətəhu lil aləmin və ümmətuhu ümmətun mərhumətun. Və ondan sonra deyir ki, müəllif və deyir, burada deyir, həsf edilmiş olması, yəni ixtisar edilmiş olması onun, yəni iktifa babındandır, yəni kifayətlənmək babından olmuşdur. Mümkündür ki, deyir, bununla deyir, yəni müjdələnməyə işarə edilsin ki, yəni ki, uca Allahın rəhməti nədir? Genişdir. Və onun rəhməti aləmlər üçündür və həmçinin onun ümməti də, yəni Peyğəmbərin ümməti də rəhm edilmiş bir ümmətdir. Yəni rəhm olunmuş bir ümmətdir. Yəni artıq Allahın rəhmətinə qovuşacaq, nail olacaq bir ümmətdir. Bundan sonra sözünə davam edərək deyir ki, Summə qalə əyyün nəbiyyü sallallahu aleyhi və səlləm və əhli beyti, bax gəldi əsl yerinə, sonra da deyir, demişdir, yəni Allah Rəsulü sallallahu aleyhi və səlləm ki, və əhli beyti, əyyü səniyyəhumə əhli beyti, uzəkkirikumullah bi kəsril kəfil müşəddədəti əyyü uhəzzirukumuhu fi əhli beyti deyir. İkincisi də, yəni mənası odur ki, ikincisi də əhli beytimdir. Yəni birincisi Qurandır, ikincisi nədir? Əhli beytimdir. Ki Allahı siz onlarda zikr edin, yəni xatırlayın. Allahı onlarda xatırlayın. Yəni onlar ümmət, yəni əhl-i beytimdən olan, doğru yolda olan kəslər gələcəkdir ki, elə onlar sizə Allahın dinində olmağın necəliyini belə deyə xatırladacaqlar. Lakin burdan əlbəttə ki, bu qisim rəvayətlərdən rafizilər öz batil etiqadları üçün, imamət və s. üçün istifadə edirlər zaman-zaman. Bunların heç birinin nə imamət etiqadına, nə rafiziliyə heç bir dəxli yoxdur. Elə əlbəttə ki, burada murad odur ki, elə Allahın kitabına və mənim sünnəmə tabi olun. Yəni, əhl-i beytimin də vasitəsi ilə, yəni əhl-i beyt kəlməsinin qeyd olunması orada
Yəni sünnət kəlməsinin və ya sünnətim kəlməsinin ki, keçən dərslərdə buna toxunmuşuq. Sünnətim kəlməsi ilə gələn ləfsə heç bir halda müxalif deyildir. Heç bir halda. Mövzu budur. Lakin rafizilər bunu götürmüşlər, belə deyə də, əhl-i beyti ləfsi ilə olan rəvayəti götürmüşlər, özlərinin batil imamət eytiqadına şamil etmişlər və dinlərini də bunun üstündə qurmuşlar. Halbuki, siz baxın, bir dənə misal onların eytiqadlarının batil olmasını ispat edən ən bariz dəlillərdən biri odur ki, imam dediklərinin heç birindən bir dənə kitab belə nə təfsir babında, nə hədis babında, elmində, nə fiqh elmində bir dənə kitab belə gəlib ulaşmamışdır. Niyə? Niyə? Necə olur ki, İmam Əbu Hənifənin, İmam Şafiinin, İmam Malikin, İmam Əhmədin kitabları gəlib bizə çata bilir, təxminən eyni dönəmdə yaşamış elə imamların, imamlardan, yəni rafizilərin belə deyə, imam dediklərindən bir dənə kitab gəlib bizə çatmır. Necə olur bu? Bu əlbəttə ki, niyə görə belədir? Çünki onların mövqeylərini təhrif etmişlər. Onların kitablarını yandırmışlar. Məhv etmişlər yəni. Ona görə bizə bir dənə də kitabları, necə olur ki, Cəfər-i Sadiq boyda böyük alim bir dənə kitab belə yazmamışdır? Necə olur bu? Deməli, Muhammed Əl-Baqir bir dənə kitab yazmamışdır. Belə bir şey olur mu? Yəni, bunu təsəvvür etmək olar mı? Əlbəttə ki, yox. Ən azı onu, məsələn, götür yəni İmam Əbu Hənifə, təxminən 20-yə yaxın kitabı var, nəşr edilmiş olan. Allahu Akbar. Necə olur ki, eyni zamanda yaşayan Muhammed Əl-Baqir və ya Cəfər Sadiq onlardan bir dənə kitab gəlmir. Amma İmam Əbu Hənifədən 20-yə yaxın kitab yazdığı 20-dən yaxın kitab gəlib çatır bizə. Necə olur bu? Əlbəttə ki, onların kitabları məhv olunub. Çünki onların yazdıqları niyə görə məhv edilib desəniz? Çünki onların yazdıqları əhl-i sünnənin eytiqadına müvafiq olub. Niyə məhv edilib? Niyə məhv edilsin ki, başqa səbəbə görə? Əgər onlar həqiqətən də rafizi eytiqadına eytiqad etmiş olsaydı, rafizilər onların kitablarını məhv eləyərdi, eləyərdi mi? Eləməzdi. Niyə eləsinlər ki? Əksinə gətirib, belə bir çıxmasın, cəmaatın gözünə soxardılar ki, bax, Muhammed Əl-Baqir belə kitab yazıb, nə bilim, Cəfər Sadıq belə kitab yazıb və s. Lakin yoxdur. Yoxdur yəni. Onlardan gələn rəvayətlər ravilər vasitəsilə gəlib. Və kimlər? Yalançılar, içki içənlər, nə bilim, kahinlər, seyirbazlar, seyir eləyənlər və s. Göyə, nə bilim, kimlər? Lənətlənmiş kəslər. Əbi Zurara, nə bilim, Əbu Basir və s. Necə olur bu? Budur da problem. Problem nədir? Problem budur. Ən böyük problem budur ki, imamların kitabları hardadır? Niyə görə imamlardan bizə gəlib kitab çatmayıb? Bu ən böyük problem budur. Çünki o kitablar gəlib bizə çatsaydı, haqq üzə çıxacaqdı. Amma rafizilər haqqı gizlədiblər. Dini təhrif ediblər. Mövzu budur. Özləri üçün yeni bir din yaladıblar. Rəvayətlər uydurublar. Məsələ budur. Nəysə qayıdırıq yenə mövzuya. Və sonra nə deyir?
müəllif kitabı şərh edərkən hədisi deyir ki, və vədə az-zahirun məvdu'il mudməri ihtimamən bi şənihim və işərən bil illəti və işərən bil illəti vəl mənə unəbbihukum haqqallah fi muhafizətikum və müraətihim və ihtirəmihim və ikrəmihim və məhəbbətihim və məvəddətihim. Bir zahir olan budur ki, qoyulmuş olan hökum ki, əhl-i beytimdə yəni Allahı xatırlayın, mənası budur ki, yəni buna onlara yəni əhəmiyyət verin, onların şanını, onların məqamlarının ucalığını və onlara xatırladın. Mənası odur ki, onlar sizə xatırladacaqlar Allah haqqında ki, dinin mühafizə edilməsi, dinə önəm verilməsi, onlara ehtiram edilməsi, onlara ikram edilməsi, onlara sevilməsi, onların sevilməsi. Bax, bütün bunlar, yəni Əhl-i Beytdən gedir söhbət. Lakin Əhl-i Beyt Allah Rəsuluna müxalif olunmu? Əlbəttə ki, yox. Yəni, biz bugün rafizilərin dininə baxsaq, Allah Rəsulunun, imamlar Allah Rəsulunun dinindən kənardılar. Məsələn, rafizilərin kitablarında Allah Rəsulunun rəvayətləri azdır. Niyə? Məsələn, Əhl-i Sünnənin 6 dənə kitabında 40 mindən yuxarı hədis var. Rəvayətlərin 90% təxminən aşağı yuxarı Allah Rəsulundandır. 5-6% sahabələrdəndir. 4-5% də təxminən aşağı yuxarı tabinlərdəndir. Yəni rəvayətlər mərfudur, məvquftur və məqtudur. Ki bunların adıdır. Mərfu Allah Rəsulundan rəvayət olunan hədisdir. Məvquf sahabədən rəvayət edilmiş olan hədisdir və maqduda tabiindən rəvayət edilmiş olan hədisdir və ondan sonra deməli müəllif qeyd edir, deyir ki Molla Əliyül Qari və qalə ət-teybiyyü əyyü uhəzzirukumullah fi şəni əhli beyti və əqulu ləkum ittaqullah və lə tuəzuhum vəhfəzuhum və təzkiru biməənə əl-vəəzi yadullu aleyhi qavluhu vəəzə və zəkkərə. Bir ət-teybi demişdir ki, yəni onlar sizi elə, yəni sizi Allah üçün əhl-i beytimin şanında təhzir edirəm. Yəni, təhsil edirəm ki, yəni onlara ehtiram göstərəsiniz, onları sevəsiniz ki, Əhl-i Sünnə əlhəmdülillə Əhl-i Beyti sevir, ehtiram göstərir, onlara əziyyət etmir, onların məqamını şişirtmir və s. Və deyilir ki, yəni, əqulu ləkum, deyir, sizə deyirəm ki, Allahdan qorxun və onlara əziyyət etməyin, onlara mühafizə edin və təzkirin də, xatırlamanın da mənası budur ki, yəni vəz etməklə ona dəlalət edir ki, yəni vəz etmək və xatırlama, uzəkkirikumullah, yəni vəz etmək və xatırlama yolu ilə bu xatırlama edilsin. Və sonra sözünə davam edərək deyir ki, qultu və qad təqaddəmə təğayyuru bəynəhümə vəlhəmlu alə təsisi əvlə uzəkkirikumullah fi əhl-i beyti. Və deyir, qabaqda da dediyim kimi, onların arasında olan dəyişiklik elə birinci təsis üzərinə həml edilir. Yəni, Allahı
əhl-i beytimdə xatırlayın. Allahı əhl-i beytimdə xatırlayın. Bax, belə bir ikaz, belə deyək, Allah Rəsulundan edilir. Və sonra da deyir ki, kərrəral cümlə li ifadətil mübaliğə. Ona görə deyir, cümləni 3 dəfə təkrarlayır. Yəni, burada düzdür, rəqəm deyilmir. Lakin hədisdə ilə gəlir, Zeyd ibn Ərqamın hədisində, hansı ki, İmam Müslim və başqaları rəvayət etmişlər, orada məhz hədisin ləfsi bu cür gəlir ki, uzakirukumullah fi əhli beyti, uzakirukumullah fi əhli beyti və uzakirukumullah fi əhli beyti. 3 dəfə təkrar olunur. Və burada da ona işarə edərək deyir ki, ona görə deyir, ümumən deyir, təkrarlanır ki, bunun yəni mübaliğə edilmiş olması ifadə edilmiş, yəni önəm verilmiş olması ifadə edilsin. Və sonra deyir ki, müəllif, vələ yəbudu ən yakuna əradə bi əhədihimə aləhu bil uxra və bil uxra əzvəcəhu limə səbəqa min əhli min ənnə əhlə beyti yutləq aleyhimə. Və həmçinin deyir, uzaq olan deyil ki, bu onların ikisindən biri biri və obrısı başqası ilə, yəni Allah Rəsulunun zövcələri nə şamil edilmiş olsun. Çünki əhl-i beyt deyir, qabaqda da deyildiyi kimi onlara da itlaq edilir. Yəni əhl-i beyt deyəndə sadəcə rafizilərin dediyi kimi 12 imam qəsd edilmir. Əhl-i beyt dedikdə həmçinin Allah Rəsulunun zövcələri də qəsd edilir. Yəni onlara da ehtiram göstərin. Amma rafizilər Allah Rəsulunun bəzi zövcələrini söyürlər və onlara həm Allah Rəsuluna, həm də imamların özlərinə müxalif olduqlarını ispat edirlər. Açıq aydın ispat edirlər. Ona görə də burada deməli tamamlayırıq. Zaten tamamlandı. Molla Əli Ülqarinin sözü. Bugün deməli bir dənə sadəcə, lakin sözləri kifayət qədər uzun idi və aydındır bu kəlamlardan ki, söhbət nədən gedir? Elə? Yəni, heç bir halda gördüyümüz kimi artıq 7-ci mənbədir. Zikr etdik əhl-i sünnə mənbə alimlərinin Səqaleyn hədisinin şərhini ki, heç bir müəllif rafizilərin bu hədisi təhrif edilmiş şəkildə şərh etdikləri kimi şərh etməmişlər. Və bu da açıq aydın göstərir ki, yəni əhl-i sünnənin bu hədis barədə olan şərhi doğru şərhdir, haqq olan şərhdir və rafizilərin şişirtmələrinə və ya qulüvlərinə və s. müxalifdir. Hansı ki, rafizilər Allah Rəsulunun zövcələrini əhl-i beytdən ixrac edərək sadəcə 12 və ya 14 şəxsi belə deyə də əhl-i beytdən saymışlar. Vaxtımız da daralır, artıq bitmək üzrədir. Bu qədər bugünkü dərsimiz, inşallah mövzu davam edəcək və təxminən 3-4 alim, hələ 3-4 alimin də sözləri vardır ki, gələcək dərslərimizdə onları şərh edəcək. Müxtəsər bu qədər. Allah bilir. Əssalamu aleykum və rəhmətullahi və bərəkətuhu.